Məsələn, mən sizə bir surət verim. Görün, bu şirkli yoxsa yox. Siqaret çəkən adam kimdən həya edib çəkməməlidir? Kimdən qorxub çəkməməlidir? Allahdan. Siqaret çəkir, bayırdadır. Heç kim yoxdur, rahatdır, yandırıb çəkir. Əslində, Allah görür deyib, ehtiqad edib çəkməməlidir. Bəs eləyirdi bu. Çəkir, məhəl qoymur. Allahın görməsinə, baxmasına, bilməsinə unudub, yaxud zəifdir. Hər bir halda məhəl qoymur. Dərhal anası çıxdı, atası. Yaxın bir adam. Söndürdü qorxusundan, ayıbdır, nə deyərlər, utandığından söndürdü. Hə, kim buna şirk deyə bilər? Allah, insanlar. Allahdan eləmədi, insanlardan elədi. Bu şirk deyil, qardaşım. Hə, burada bunu etməklə Allaha şərik qoşdu. Yox, qardaşım. Buna heç kim deməyib bunu. Ona görə surətlərin hökmünü bilmək lazımdır. Bu imanı zəifdir. Allahın baxmasını, görməsini aşağı tutdu. Falan kəsin görməsindən. Bunu insanlar çox edirlər, belə insanlar. Belə insanlar var edirlər. Tək siqaretdə, başqa şeylərdə də. Allahın görməsini aşağı tutur. Bilməsini aşağı tutur. Təzim etmir Allahı. İmanı zəifdir ona görə. Yəni, bunun şirklə əlaqəsi yox. Bu asilidir, günahdır. İstiğfar istəyir, tövbə istəyir. Yəni, bundan əlaqəsi yoxdur. Amma şirkə gətirib çıxara bilər? Yox. Adətən olmur yəni.